ibadətin həddindən artıq çoxlu faydaları vardır. Ancaq bu faydalardan bəzilərini xatırlatmaq istəyirəm. Birincisi, insanın cənnətə girməsinə səbəbdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün Bilalı çağıraraq deyir: "Ey Bilal, cənnətə girməkdə məni nə ilə qabaqlamısan? Cənnətə girdim və sənin addımlarının səsini eşitdim." Bilal radiyallahu anh buyurur ki: "Ya Resulullah, hər zaman azan verdikdən sonra iki rükət namaz qılıram və hər dəfə də dəstəmazın pozulduqdan sonra gedib dəstəmaz alıb və gəlib iki rükət namaz qılıram." Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki: "Hə, ya Bilal, bu iki əməlinə görə." Hədisi Tirmizi, Əhməd və Həkim rivayet etmişdir. Çoxlu ibadət etməyin faydalarından ikincisi də ki, Allahın sevgisini qazanmağa səbəbdir. Müsəlman ibadətlərini nə qədər artırarsa, çoxaldarsa, bir o qədər də Allahın sevgisini qazanar. Belə olduğu halda Allah onun mükafatını həm bu dünyada, həm də ki axirətdə verir. Əbu Hüreyrə radiyallahu anhu rivayet edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi. Qudsi hədisdir, Allah subhanahu teala buyurur: "Kim mənim dostumla düşmənçilik edərsə, mən ona hərb elan edərəm. Qulumun mənə sevimli olan və onun vasitəsilə mənə yaxınlaşdığı ən gözəl əməl ona vacib buyurduğum əməllərdir. Qulum nafilə ibadətləri yerinə yetirməklə mənə o qədər yaxınlaşar ki, mən onu sevərəm. Onu sevdiyim təqdirdə onun eşidən qulağı, görən gözü, tutan əli və yeriyən ayağı olaram. Məndən diləsə ona dilədiyini verərəm. Sığınacaq istəsə ona sığınacaq verərəm. Mən görəcəyim bir işdə ölmək istəməyən müminin canını aldıqda tərəddüd etdiyim kimi heç bir şeydə tərəddüd etmərəm. Çünki mən ona yamanlık etmək istəmirəm." Hədisi İmam Buxari rahimahullah rivayet etmişdir. Digər bir hədisdə isə Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurur: "Allah bir qulunu sevdiyi zaman Cəbrailə, Allah felankası sevir, sən də onu sev" deyə müraciət edir. Cəbrail Allahın ona salamı olsun, həmin adamı sevir. Sonra Cəbrail göy əhlinə xitab edərək: "Allah filankəsi sevir, siz də onu sevin" deyir. Və göy əhli də həmin insanı sevməyə başlayır. Daha sonra isə yerdəkilər də ona rəğbət bəsləməyə başlayırlar. Bu hədisi də İmam Buxari rahimahullah rivayet etmişdir. Üçüncü faydalardan günahların bağışlanmasına səbəbdir. Əbu Hüreyrə radiyallahu anhu rivayet edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün dedi: "Bir deyin görüm, əgər sizdən birinizin qapısının önündən çay axsaydı və o da hər gün bu çayda 5 dəfə yuyunsaydı, onun bədənində olan çirkabdan bir şey qalardı mı?" Sahabələr: "Yox ya Rasulullah, qalmaz" deyə cavab verirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, 5 vaxt qılınan namaz da bu cürədir. Belə ki Allah bununla günahları silir. Bu hədisi də Buxari rahimehullah rivayet edib. Dördüncü, çətinə düşdükdə ucaq Allah ona kömək olur. Necə ki Əhmədin rivayətində Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurur: "Yaxşı günündə Allahı yad et ki, çətinə düşdükdə də o sənə kömək olsun." Bu hədisi İmam Əhməd rahimehullah rivayet etmişdir. Hədisin mənası budur ki, yaxşı günündə daima Allaha ibadət et ki, çətinə düşdükdə də Allah sənə kömək olsun. Necə ki uca Allah Yunus peyğəmbəri bizə Qurani Kərimdə misal gətirir. Yunus peyğəmbər xəta edərək qövmündən ayrılıb gedir və onu böyük bir balıq udur. Yunus peyğəmbər də dua edir ki: "Lə iləhə illə ənt, subhanəkə, inni kuntu minə valimin." Səndən başqa heç bir ilah yoxdur. Sən paksan, müqəddəssən. Mən isə həqiqətən zalimlardan olmuşam. Əl-Ənbiya 87. Ənəs radiyallahu anhu buyurur: "Yunus peyğəmbər bu duanı etdikdə mələklər dedilər: Qərib yerdən gələn bu zəif səs bizə tanış səsdir." Allah subhanahu taala soruşur: "Siz onu tanımadınızmı?" Mələklər yox cavabını verib kim olduğunu soruşurlar. Oca Allah buyurur ki: "O mənim qulum Yunusdur." Mələklər dedilər: "Hə, o qulun ki etdiyi əməllər və duaları qəbul olur." Uca Allah: "Bəli" deyə cavab verdi. Onlar dedilər: "Ya Rabbimiz,
Ey Rəbbimiz, yaxşı günlərində o səni necə yad edirdi? Bəla gəldikdə, çətinə düşdükdə sən onun dualarını qəbul etməyəcəksənmi? Üzü Allah buyurdu ki, edəcəm və balığa əmr edir ki, onu bıraxsın. Sonra isə Allah Subhanahu taala buyurur ki: "Fələulə ennehu kana minəl musabbihin lələbisə fi batnihi ilə yevmi yub'asun." Deyir, əgər o Allah'a tərif deyənlərdən olmasaydı, balığın qarnında qiyamət gününə qədər qalardı. İbn Cərir Ət-Tabari rahimehullah buyurur ki, əgər yaxşı günlərində Allahı zikr edənlərdən olmasaydı, balığın qarnında qiyamətə qədər qalardı. Fikir verirsiniz, yaxşı günlərində Allah'a ibadət edənlərdən olmasaydı, zikr edənlərdən olmasaydı, Allah Subhanahu taala onu xilas eləməzdi. Qiyamətə qədər balığın qarnında qalardı. Beşincisi, davamlı olaraq qəlb Allahla bağlı olur. Belə olduğu halda qəlb qüvvətlənir, rahatlaşır və Allahın dini üzərində də sabit qalır. Altıncısı, xəstələndikdə və ya hər hansı bir səbəb üzündən əməl edə bilmədikdə həmin savab yenə də ona yazılır. Necə ki, Əbu Musa Əşari radiyallahu anhu rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu: "Mömin bəndə xəstələndiyi və ya səfərdə olduğu zaman ona evində həm də sağlam olarkən etdiyi əməllərin savabı qədər savab yazılır." Yeddincisi, insanın gözəl sonluqla ölməsinə səbəb olur. Uza Allah buyurur ki: "Yusəbbitu Allahu-llezina amanu bil-qawli's-sabiti fil-hayati'd-dunya və fil-axira və yudillu'llahu-z-zalimin və yef'alu'llahu ma yasha." Allah iman gətirənləri dünya həyatında da, axirətdə də möhkəm sözlə sabit saxlayar. İbrahim surəsi 27-ci ayə. 8-ci, qəbirdə və axirətdə sahibi üçün nur olacaqdır. İnsan bu dünyada necə əməl etmişsə, onun mükafatı və ya cəzası öldükdən sonra mütləq veriləcəkdir. Qəbirdə və axirətdə insana lazım olan şey isə nurdur. Allah Subhanahu taala buyurur ki: "Və men yec'alillahu lehu nuran fema lehu min nur." Allah kimə nur verməsə, onun nuru olmaz. Nur surəsi 40-cı ayə. Nur isə yalnız bu dünyada edilən ibadətlər sayəsində qazanılır. Uza Allah həmin günü vəsf edərək buyurur: "Yevme taral mu'minina vel mu'minati yas'a nuruhum beyne aydihim ve bi eymanihim." O gün sən mömin kişilərin və mömin qadınların nurunun onların önlərindən və sağ tərəflərindən yayıldığını görəcəksən. Nurlarının önlərindən və sağ tərəflərindən yayıldıqlarını görəcəksən. Bu ayədə vəsf edilən nur insanın bu dünyada iman gətirib salih əməllər görməsindən əmələ gələn nurdur. Mələklər də onlara deyəcəklər: "Buşrakumul yevme cennatun tecri min tahtiha'l enharu halidin fiha zalika huvel fawzul azim." Bu gün sizin müjdəniz ağızları altından çaylar axan cənnət bağlarıdır. Siz orada əbədi qalacaqsınız. Bu böyük uğurdur. Kim ki bu dünyada küfr, zəlalət, nifaq, şəhvətinə uyan və şeytanı özünə dost tutubsa, onların qiyamət günü və yaxud da qəbirdə nurları olmayacaqdır. Allah Subhanahu taala Qurani Kərimdə onların halını belə vəsf edir: "Yevme yaqulul munafiquna vel munafiqatu lillezina amanu unzurna naqtabis min nurikum qilarciu varaakum faltamisu nuran faduriba beynahum bisurin lehu babun batinuhu fihi'r rahme ve zahiruhu min qibalihi'l azab." O gün münafik kişilər və münafik qadınlar iman gətirənlərə: "Bir az gözləyin, biz də sizin nurunuzdan alaq," deyəcəklər. Onlara deyiləcəkdir: "Geriyə qayıdıb nur axtarın." Onların arasında içəri tərəfində mərhəmət, çöl tərəfində əzab olan qapalı bir sədd çəkiləcəkdir. Subhanallah, fikir verirsiniz. 9-cu fayda isə bu dünyada Allah Subhanahu taala onları tək qoymur. Onlara kömək olur. Dara düşdükdə onların yanında olur. Necə ki Allah Subhanahu taala Qurani-Kərimdə buyurur: "Və men yetevekkel alallahi fehuve hasbuh." Kim Allahdan qorxarsa, Allah onun işini asanlaşdırar. Başqa bir ayədə buyurur ki: "Və men yettekillaha yec'al lehu makhrajan və yerzuquhu min haythu la yahtasib." Kim Allahdan qorxarsa, Allah ona çıxış yolunu göstərər və ona təsəvvürünə gətirmədiyi bir yerdən rüzü bəxş edər. Sonunda isə Peyğəmbər sallallahu aleyhi və səlləmin
bir ibrətamiz hekayəsi ilə bitirmək istəyirəm. Peyğəmbər s.ə.v. danışdığı bir ibrətamiz hekayə ilə bitirmək istəyirəm. Bu hədisi Abdullah ibn Ömər radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemden rivayet edir. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellemden eşittim. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi: sizden qabaqçılardan 3 adam yola çıxıb bir mağaraya çatdılar və gecələmək üçün oraya girdilər. Dağdan bir qaya qopdu və mağaranın ağzını örtdü. Onlar dedilər: bu qayadan xilas olmaq üçün yalnız salih əməllərimizlə Allaha dua edək. Onlardan biri dedi: ya Rabbim, mənim valideynlərim çox qocalmışdı. Mən evdə onlardan qabaq heç kəsə gecə içməyə süd verməzdim. Və bir gün malqara örüşdən gec qayıtdı. Onlar isə artıq yatmışdılar. Mən də süd gətirib onların başının üstündə sıf açılana qədər gözlədim. Onlar oyandıqda süddən içdilər. Ya Rabbim, əgər mən bu işi sənin mübarək camalın üçün etdimsə, bizi bu düşdüyümüz vəziyyətdən xilas et. Qaya bir qədər aralandı, lakin onlar oradan çıxa bilmədilər. Sonra isə ikincisi dua etməyə başlayır. Buyurur ki, ya Rabbim, mənim çox gözəl, sevdiyim əmim qızı var idi. Onunla evlənmək istədim, ancaq o məni rədd elədi. Və bir il bərk quraqlıq oldu. Qız ehtiyac üzündən mənim yanıma gəldi. Mən də ona bir şərtlə kömək eləməyə razılaşdım. Razılaşdım ki, mən sənə kömək eləyəcəm, əvəzində isə səninlə yatmaq istəyirəm. O da əlacsızlıq üzündən mənimlə razılaşdı. Mən ona yaxınlaşmaq istədikdə, qadın mənə qayıdıb dedi ki, Allahdan qorx, haqqın olmaya olmaya mühürü sındırma. Mən də Allahdan qorxdum və ondan uzaqlaşdım. Ona lazım olan pulları da ona verdim. Ya Rabbim, əgər mən bu işi sənin mübarək camalın üçün gördümsə, bizim bu düşdüyümüz bəladan xilas elə. Qaya bir qədər də aralandı, lakin yenə də oradan çıxa bilmədilər. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, üçüncü şəxs isə belə bir hekayə danışdı. Mən bir neçə adamı işə götürmüşdüm. Bir nəfərdən başqa hamının haqqını verdim. O isə haqqını almayıb çıxıb getmişdi. Onun pulunu dövrəyə buraxdım. Çoxaldı, artdı və bir müddətdən sonra həmin adam yanıma gəlib mənə dedi: ey Allahın bəndəsi, Allahdan qorx və mənim haqqımı ver. Mən isə ona dedim ki, gördüyün bu dəvələr, inəklər, qoyunlar və qullar hamısı sənindir, götür apar. Kişi mənə dedi: Allahdan qorx, məni ələ salma. Mən dedim ki, mən səni ələ salmıram. O da bunların hamısını özü ilə götürüb apardı və mənə heç nə qoymadı. Ya Rabbim, əgər mən bunu sənin mübarək camalın üçün etdimsə, bizi bu bəladan qurtar. Qaya tamamilə aralandı və həmin şəxslər o qayadan çıxıb getdilər. Hədisi İmam Buxari və Müslim rivayət etmişdir. Allah subhanət hələdən istəyirəm ki, bizi də öz ibadəti üzərində sabit eləsin və bizə ona ibadət edərək ölməyimizə nəsib eləsin və bizi cənnət əhlindən eləsin. Sallallahu əleyhi və səlləm.